Əvvəla hamını salamlayıram və üzümü tuturam cənab prezidentimiz İlham Əliyev və onun xanımı Mehriban xanım Əliyevə. Çox hörmətli Mehriban xanım, cənab prezident, mənim yaşayışım bax budur. Bu qardaşımın yaşayışıdır daha doğrusu. Mən çəkirəm, o da yer danışa bilmirəm eylətin. Onun üçün mən danışıram. Xahiş edirəm, bax, bunu yığdığı ancaq metodlumdur. Dəmir dümür yığıb balasına 500 manat pul qazanır. Bir yerdən gəlirləri yox. Qaldığı ev bax bu şəraitdə. Bu şəraitdədir qaldığı ev. Heç kim baxıb eləmir. Baxımsız bir şəraitdədir. Yardım gəlir, ərazi nümayəndələri hamısını basıb yeyir. Ərazi nümayəndələri bax hamısını basıb yeyir. İmkan vermir ki, bunlar da dolana. Bax, bunların quxunasıdır bu. Daşdır. Bax, görün hansı dövrdə yaşayır ki, ərazi nümayəndələridir, bələdiyyə sədridir. İcra batısı dedi. İcra batısının da vaxtı yoxdur ki, işməkdən. Ayıq deyir ki, bir baxa, vətəndaşla önünlə maraqlanır. Bu şəraitdədir. Divar çatdıyıb, müharibə vaxtı bir belə divarlar çatdıyıb. Bunun bu şəraiti ilə buna bir köməkli olunmur. Bir otaqda dört baş ailə yaşayır. Qaz yox, ancaq odundur. Bunlar hardan tapsın, nəylə dolansın? Çörək pulu almırlar. Bir yerdən 5 qəpik gəlirləri yoxdur. Kimə də deyəsən, ərazi nümayəndəli idi, kənd bələdiyyə sahibi sədri də belə deyək. Yardım gəlib ancaq imkanları əllərə paylayır. Bunları görəndə ancaq əlləri quruyur hamısının. Adiyyəti üzrə bütün orqanlardan xahiş edirəm. Cənab prezident, çox hörmətli Mehriban xanım, sizlərdən artı dərəcədə xahiş edirəm. Köməkliyə eləyin, bu ailələrdə dolanışıq təminatı təmin olunsun. Evləri bərpa olunsun. Gələn yardımlardan bunlara da verilsin. Görün nə vəziyyətdir. Bir dənə Allahın ışığı da yoxdur burada. Telefonla qoyuşuqlandıraq ki, bari hər tərəf görünsün. Bax, bunların bu quxunasıdır. Bütün ərazinin nümayəndələri hamısı yatıb. İcra batısıdır, işməkdən gözü açılmır. Baxın, görün nə vəziyyətdir. İcra batısını bir, hələ bir daha internetə verilir o işliyi haqda. Fakt olanlardır ki, müharibə vaxtı bu ev çart deyib. Bu şəraitdən belə çart deyib. Baxın dostlar, hamısı çöl görünür bax bu arada. Artıq dərəcədə sizlərdən xahiş edirəm ki, bizə köməkli olunsun.